Salam əziz abituriyentlər. Çevrə və dairə mövzusundakı 34 və 35-ci sualları rahat üsulla həll etmək üçün bir düsturdan istifadə edəcəyik. Deməli, bərabəryanlı trapeziyanın daxilində çevrə varsa, bu çevrənin yan tərəflərə toxunduğu nöqtələri birləşdirən düz xətt parçasını X ilə, kiçik oturacağı A, böyük oturacağı B ilə işarələsək, onda x bərabərdir 2AB bölünsün A üstəgəl B düsturu doğrudur. Bu düsturu indi 34-cü suala tətbiq etsək. Kiçik oturacağı bizə verib 6, məsafəni bizə verib 10. Böyük oturacağı soruşur. Bunda yazırıq 10 bərabərdir 2 vurulsun 6 vurulsun B, məxrəcdə isə 6 üstəgəl B. Bu tənliyi həll etsək, 60 üstəgəl 10B bərabərdir 12B-yə. Buradan 2B bərabərdir 60-a, B də bərabərdir 30-a. Və 35-ci sualda trapeziyanın kiçik oturacağı verilib bizə 4, böyük oturacağı 12. Trapeziya bərabər yanlıdır və daxilinə çevrə çəkilib. Yan tərəflərə toxunduğu nöqtələri birləşdirən düz xətt parçasına yenə də x ilə işarələsəm, x bərabərdir 2 vur 4 vur 12, məxrəcdə isə 4 üstəgəl 12. Hesablamaları yerinə yetirsək, 2 vur 4 vur 12, məxrəcdə 16. İxtisarları da aparsaq, doğru cavab eləyəcək 6.